Həzəl doktor. Bugün bizə Şimali Koreya və Cənubi Koreyanın fərqini izah edin. Şimali Koreya ilə Cənubi Koreyanın fərqi olmur. Şimali Koreya, Cənubi Koreya bir dövlətdir. Bir ölkənin yarı-yarı bölünmüş bir hissələridir. Şimali Koreya ilə Cənubi Koreya dünya imperializmi mübarizəsinin nəticəsində bu xalqların başına gəlmiş bir bəla kimi ortaya çıxıbdı. İkinci Dünya müharibəsi qutaranda iri dövlətlər o xalqların fikrini bilmədən Şimali Koreya dövlətini iki yerə bölüblər. Bir hissəsi Şimal hissədə qalan hissə oldu Şimali Koreya, Cənub hissədə qalan hissə oldu Cənubi Koreya. Şimali Koreya düşübdü demək SSR başçılıq elədiyi dünya sosializminin təsir dairəsinə, Cənubi Koreya isə Amerika Birləşmiş Ştatlarının liderliyi olduğu kapitalizm dünyasının təsir dairəsinə düşübdü. Şimali Koreya ilə Cənubi Koreya taleyi ilə aid olan, yəni ona oxşar dünyada bir çox dövlətlər də oldu vaxtı ilə. Məsələn, Almaniyada oldu. Almanya Demokratik Respublikası oldu o vaxtı. Sonra Almanya Federal Respublikası oldu. Amma çox xoşbaxt an oldu ki, Alman xalqı, Alman liderləri, siyasətçiləri özlərinə cəsarət tapıb bu iki parçalanmış dövləti birləşdirə bildilər. Amma hələ ki, Şimali Koreya ilə Cənubi Koreyanın taleyini yaşayan Azərbaycan xalqı var ki, Azərbaycan xalqının da yarısı bu dəqiqə İran dövlətinin təsir əhatə dairəsindədir. Bir hissəsi isə Rusiyanın təsir dairəsində idi. Hal-hazırda 91-ci ildən müstəqillik əldə edib Azərbaycan dövləti şəklində fəaliyyət göstərir. Hələ də, amma göstərsə də hələ də müəyyən qədər Rusiyanın təsir dairəsində davam edir. Amma illər keçdikcə yavaş-yavaş Rusiyanın təsir dairəsindən çıxmağa çalışır. İndi keçək Cənubi Koreya ilə Şimali Koreyanın taleyinə. Bugün Şimali Koreya dünya sosializminin təsirindədir. Oradakı insanlar ac səfalət içində yaşayırlar. Amma Cənubi Koreyadakı insanlar dünya kapitalizminin təsir dairəsindədir. Oradakı insanlar çox gözəl vəziyyətdə yaşayırlar. Məsələn, iqtisadi cəhətdən baxsan, daxili məhsul var ki, dünyanın iqtisadiyyatını müəyyənləşdirir. Cənubi Koreyada olan daxili məhsul Şimali Koreyadan 100-150 dəfə çoxdur. Bunu göstərir ki, dünyada bu günlərin dünya kapitalizminin müəyyən bir qüsurları olsa da, kapitalizm sistemi sosializm sistemindən daha çox inkişaf edilmiş bir sistemdir. Yəni kapitalizm sistemində və yaxud dediyim kimi qüsurlar olsa da, kapitalizm sistemi demokratiyanın acısından, insanların insan hüquqları baxımından, insanların dünyaya açılış baxımından inkişaf edilmiş bir sahə sayılır. Amma bugün Şimali Koreyada insanlar elə bil ki, məhbəsdə yaşayırlar. Vaxtilə SSR dövlətindəki insanlar yaşayan kimi, hər hansı bugün Şimali Koreyadan çıxan insanlar xarici dövlətlərə çıxanda ən aşağısı 10-15 yerdən kağız onlar yoxlanılırlar. Müəyyən hər adama icazə verilmir. Müəyyən prosedurdan keçənlərə icazə verilir. Və bu günlərim alıca bir dənə onu deyim ki, bu günlərim Şimali Koreyanın neçə oğlu axmaq Rusiya-Ukrayna müharibəsində həyatını qaybelədi. Niyə? Çünki Şimali Koreyanın lideri göstəriş verdi ki, 12.000 dənə Şimali Koreya əskəri getsin, Rusiya-Ukrayna müharibəsində iştirak eləsin. Və o gedən əskərlərin də demək olar ki, 90%-i Ukrayna hərbçiləri tərəfindən öldürüldü. Heç onlar bilmədilər ki, həmin o Koreya əskərləri nə uğrunda öldülər. Yəni, sosializmin ideyasının sonu budur.
Ayrına deyə bilərəm mən, nədir, Şimali Koreya ilə Cənubi Koreya arasında. Şimali Koreyanın lideri öləndə, bir dənə də misal deyəcəm, lideri öləndə, o qədər insanlar qorxurdu ki, onlar ağlamaq, ağlayırdılar, yalandan ağlayırdılar. Çünki qorxurdular ki, kim ağlamasa, Şimali Koreyanın rəhbərliyi onlara cəza təşkil edə bilər. Yəni, bu Şimali Koreyada insanlar qorxu içində, səfaət içində yaşayırlar. Bu insanla heyvan fərqi oradadır ki, insan insan kimi yaşayır, heyvan kimi yaşayır. Yəni sosializm insanları o dərəcədə rəzillikdir ki, insanlar demokratiya nə qədər qüsurlu olsa da kapitalizm sistemində insanlar kapitalizmə bu günlərin daha üstünlük verirlər. Bəs Şimali Koreyanın ölkə rəhbərliyi Yaponiyadan oğurladığı insanları necə deyə bilərik ki, bu doğrudur yoxsa yanlış və bu nə vaxt olub? Şimali Koreya həmişə müəyyən təxribatlarla məşğul olubdur. Onlar dünyanın bir çox ölkələrində öz təbliğatlarına, yəni Şimali Koreya zid danışıq aparanları oğurlamaqla məşğul oldular ki, qoy insanlar qorxub Şimali Koreya barəsində həqiqətləri dünyaya aşmasınlar. Bəli, Yaponiyadan oğurlanıblar. Hansı ki, Yaponiyada yaşayan bir çox Şimali Koreyadan gələn immigrantlar Şimali Koreyadakı həqiqətləri dünyaya bildirdilər. Amma onlar öz həyatları bahasına və bunlar bildirsələr də, dünyanın gözünü açsalar da, Şimali Koreya onlardan qisas alıb, onları oğurlayıb, çox güman ki, onları Şimali Koreyada öldürüblər. Dünyada olan diktatura ölkələri həmişə onların barəsində danışılan sözləri, həqiqətləri qısqanclıqla qəbul edib, onlardan qisas almağa çalışırdılar. Azca bir misal deyim. Dünyada Səudiyyə Ərəbistanı var. Səudiyyə Ərəbistanı neft üzrə dünyanın ən inkişaf edilmiş ölkəsidir. Amma orada diktatura hakimiyyəti davam edir. Bu günlərim Səudiyyə Ərəbistanı Amerikaya neft verir deyə, Amerika oradakı diktaturaya, oradakı rəzalətlərə göz yumur. Səudiyyə Ərəbistanındakı rəzalətin biri 2 il təqribən bundan qabaq Türkiyədə baş verdi. Səudiyyə Ərəbistanından gələn bir jurnalist Türkiyədə yaşayırdı. Səudiyyə Ərəbistanından gəlib